Salam gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayam. Deməli bir əzizlər, bir 3-4 ay bundan qabaq Sumqayıtın bir biqeyrət şərəfsiz korrupsiyoner oğraş icra başçısı var, Zakir Fərəcov. Mən onun haqqında video çəkib paylaşmışdım. Bu da xəbər göndərdi ki, Maksud hamısı şərdi, böhtandı, yalandı. Halbuki mən orada bütün hamı bilir ki, 6 hektarın içində İstirahat mərkəzim olub Las Vegas. Şəxsən tanıyıram, şəxsən də pullar ötürmüşəm vaxtıkən orada tikinti aparanda onun yanındakı əsabələrindən onun özünə. Dedi mənə faktan üstündə maksus şər atır mənə. Vətən xainidir. Bu da bu, bizim haqq sözünü deyən Avropa gedib yaşayanlar, vəbşi Azərbaycandan çıxıb gedib haqq sözünü deyən qardaşlar kimi. Bu da qayıtdı ki, maksus da vətən xainidir, qorxub qaçıb. Mutlaqı düz sözünü deyənə vətən xaini deyirlər. Zakir Fərəcov, fakt istəyirdin, indi mən sənə sübutla, faktla, hər şeyə video görüntü ilə deyəcəm ki, hələn bu biridir, belə vətəndaşlar gündə mənə onlarla zəng eləyirlər. Qorxurlar deməyə, amma Çingiz Ağa Həsənov Müsəyiboğlu hər şeyi canlı görüntü ilə sizə deyəcək. Həmin bu Çingizin Bakıdan Sumqayıta dönən kimi 36 sotun içində atasından Müsəyibdən qalma böyük bir, hamı Sumqayıt cəmatı tanıyır, böyük bir profaktoriyası olub. 2016-cı ildə, bəlkə yadınıza gəlir, yolları böyüdürdülər. Bakıdan gəlib, Sumqayıta dönən kimi yolları enərdirdilər. Zakir Fərəcov öz əsabələri ilə gəlir bu Çingizin yanına ki, buranı verginə yola düşür. Çingiz qayıdır ki, qardaş, mənim obyektim yoldan 27 metr qırağdadır. Tüşüm rəxı deyir, yox, ver mənə. Deməli, onun da pul yığanı həm də bir şərki var. Bu Elçin Quliyev sərhəd qoşunlarının qardaşını Akif Quliyev onunla gəlir, deyir, ver də, onu da verməlisən də yola düşür. Çingiz deyir, yola düşürsə, götürür, mən nə deyə bilərəm, dövlətdən dövlətçi eləmirəm ki, bir manat pulu verməmiş Çingizin o boyda obyektini gözünün qabağında qoyurlar, bax, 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 bu bir-birsə göstərəcəm. Hamı Sumqayıt cəmatı tanır. 360 kvadrat metrlik obyektini götürüb qoyurlar traktorun qabağına bir manat pul vermirlər. Çingiz deyir, bu doğrudan strateji əhəmiyyətlidirsə, eyb yox. Bax, buradan belə o söküntü ilə də darmadağın eləyir Zakir Fərəcov. Allah onun evini dağıtsın. Üstündən bir il keçəndən sonra, düz bir il keçəndən sonra, Çingiz bir gün oradan keçəndə görür, ha, vay, nə strateji əhəmiyyətlidir bu sarı zapravka. Zakir Fərəcov özü orada zapravka tikib. Baxın, bu sarı zapravka, Sumqayıt onu hamı tanıyır. Bu gözdə döndüyüm Çingiz, yalan olmasın, mənə hər şeyi atıb, bəlkə bir 400-ə yaxın telegramın çekləridir. Prezidentə, birinci vitse prezidentə, hüquq mühafizə orqanlarına telegramlar vurur. Mən istəyərdim ki, siz əvvəl bunu Çingizin öz ağzından eşiləsiniz. Sumqayıt şəhər Corat qəsəbəsi, ev 77. 26-da yaşayan Hansənov Çingiz Müsəyiboğlu illərdir prezidentə, vitse prezidentə, bütün dövlət strukturlarına Sumqayıt şəhər icra hakimi başçısı Zakir Fərəcovdan onun cinayət əməllərinə və saxta sənəd başqa dövlət strukturlarına təqdim etməyindən və həmin strukturların Zakir Fərəcovu dəstəkləməyindən şikayət edirəm. Lakin etdiyim bütün şikayətlərin hamısı yenidən Zakir Fərəcovun stolunun üstündədir. Dünənki gündə Zakir Fərəcov məni küllü miqdarda narkotika, silah və zorlama statiyaları ilə hədələyib və bildirib ki, şikayətlərini saxlamasam, yəni bu statiyalar ilə səni Sumqayıt şəhər polis idarəsi ilə deyil, banditizm idarəsi ilə həbs elətdirəcəm. Təşəkkür edirəm. Zakir Fərəcov, başa düşmədim. Banditizmə atom göndərib sənə, Laçından olmasın, səhv eləmirəmsə. Pulun ağzı çoxdur da, belə qeyrətli, namuslusansa, səhv eləmirəmsə Laçından olsan. Laçına pul bırax da, be qeyrət. Sən ora bıraxmarsan axı, Abşeronun icra başçısı. Səhv eləmirəmsə, İradə Gülməmmədova da Gülməmmədova, baxım, hə, Gülməmmədova. Sən pulu ona bıraxarsan. Niyə belə dediyim? Bu vaxt ikən qoca bir oğraş var idi Azərbaycanda. Qoca Mazelli, Ramiz Mehdiyev.
Həmin o Gülnarə, Gülnarə. Yox, İradə Gülmuradova. Həmin o Ramiz Mehdiyevin məhəbbəti olub. Onunla seksi-seksi çox oynayıblar. Ramiz Mehdiyev qocalandan sonra çağırır sənin yanına ki, Zakir Fərəcov, bax ha, anın, bacın, arvadın kimi bunu qoruya. Ramiz ayağı büdürəndən sonra, baxma da, qoca tarifa yemir. Keçirsən bu iradənin dalını, başlayırsan lan seks-seks oynamağa. Əbə qeyrət. Mən vaxtikən deyəndə ki, sən korrupsiyonersən, mən vaxtikən deyəndə ki, sən rüşvətxorsan, mənə inanmırdın. Bu necə olur? Həmin bu Çingiz 10 gün bundan qabaq Erdoğana Türkiyə telegram vurur. Telegram vuran kimi üstündən 3 gün keçir, həmin o indi Nərman var, Sumqayıtın köhnə polis rəisi indi Gəncəyə gedir. Çağırır ki, qardaş nə istəyirsən? Türkiyədə vurmuşsan telegram, Zakir günümüzü ağladır, heç yana şikayət eləməklə. Zakir Fərəcov, fakt istəyirdin, bu da fakt. Sən elə bir qeyrət, elə şərəfsiz, elə binamuzsan ki, sən Sumqayıta gəlin, Sumqayıtı çöktürdün. Yəqin ki, bizim bu ikinci Qarabağ döyüşlərindən sonra Azərbaycan Prezidenti İlham Əliyev göstəriş verəcək, ürəyimiz döyünən kimi, Azərbaycanı sevdiyimiz kimi, qanımız Azərbaycan torpağına, yeddi torpağa şəhidlər Allah qəni-qəni rəhmət olsun, qanlarını töküb aldıları. Bizim məmurlarda da yaxşı olanlarımız var. Hikmət Hacıyevimiz sizi kimi beqeyrət, şərəfsiz icra başsan axırına çıxmağa vaxtı gəlib çatdı. Bəsdirin bu Azərbaycan xalqını qanıtdırdı Zakir Fərəcov. Hələn bu biridir, məndən fakt istəyirdim. Mən sənə çox faktlar göstərəcəm. Sən bilirsən ki, mən tarixəm. Mən işlədimədim ha. Vətəndaş deyir, narkotikdən, zorlamayla deyir, maşınla silah qoyaram, şikayət eləmə. Siz bularsınız da. Erməni yenə biz torpağımızı almışdı, vurub ağzını, dabanımızı yaratdırıb, rədd elədik. Amma sizi necə rədd eləyək? Sizi necə bir yerimizi yalatdıraq? Sizi necə okresiyadan qoparaq, aparaq, tulluyaq Xəzər dənizdə? Bax, böyük problemimiz budur. Sağ olun, əzizlər. Sabahınız xeyir olsun.